Azərbaycan ordusu Ağdərə yüksəklikləri istiqamətində irəliyib. Məlumatı Kalibr AS saytı yayıb. Bildirilir ki, ötən ilin aprelindən bugünədək təkcə Ağdərəyə gedən yolda bir güllə belə atılmadan qanunsuz silahlı dəstələrin təxminən 13 postu boşaldılıb. Bu səngərlər 10 noyabr tarixli üç tərəfli bəyanat imzalandıqdan sonra qazılmışdı. Kadrlardan da görünür ki, sülh maramlıların 3-5 kilometr arxasında gizlənməyə çalışan quldur dəstələri artıq bayraq adlandırdıqları əski parçasını qaldıra bilmirlər. Hələ bir il öncə elə Kalibr AS saytının eksklüziv olaraq paylaşdığı fotolarda bu postlarda quldur dəstələrinin dırnaqarası xidmət etdikləri görürdük. Bugünü isə Azərbaycanın siyasi arenada atdığı adımlar nəticəsində çıxış yolu olmadığını görən quldur dəstəsi yavaş-yavaş geri çəkilir. 44 günlük vətən müharibəsi dövründə geri çəkilməyə məcbur edilən düşmən bu əraziyə kənd təsərrüfatı texnikası göndərərək yeni səngərlər, yollar açmağa çalışırdılar. Lakin bu texnikada Azərbaycan silahlı qüvvələrinə məxsus tank əleyhinə qurğularla məhv edilirdi. Sözü gedən ərazidə bunker və dayaq məntəqəsini inşa etmək istəyən düşmənin bu arzusu da ürəyində qalıb. Son olaraq Ağdərə istiqamətində Azərbaycan ordusu tərəfindən məhv edilən T-72 tankı da Kaliberin diqqətindən yayınmayıb.